Onun deyim ki, yəni gözlədiyimizdən daha çətin keçdi. Ravon komandası yəni hörmət ediləsi bir komandadır. Bu gün də yəni bizə qarşı necə güclü mübarizə apardılar və bu nəticəsində bizdən xal aldılar. Yəni mən onu deyə bilərdim ki, yəni oyun zəif başladı. Yəni bəlkə də rəqibi ciddi saymadıq və bu yüzden ola bilsin xal ikisi baş verdi. Amma gol imkanlarımız da oldu. Mən deyərdim ki, bu oyunda şans da bizdən üz döndərdi mən deyərdim. Yəni İnşallah növbəti oyunlarda Allah qoysa çalışacaq qələbə qazanaq.